Salam, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Bugün mən acı biber turşusu reseptini sizlərlə paylaşacağım. Videoda gördüyünüz kimi acı biberlərin uc qismlərini kəsirəm. Üzərinə qaynar su əlavə edirəm. Proses bitdikdən sonra turşunun hazırlanması üçün lazım olan ərzaqlar: təxminən 1 kiloqram 200 qram yaşıl acı biber, 4 xörək qaşığı üzüm sirkəsi, qurudulmuş şüyüd, yarım dəstə kərəviz, yarım dəstə cəfəri, dəfnə yarpağı, duz və bir baş sarımsaq. Sterilizə etdiyim 1 kiloluq balona ərzaqları düzürəm. Bir onda 5 xörək qaşığı duz, 4 xörək qaşığı sirkə və su əlavə edib qapağını örtürəm. Turşu təxminən bir həftəyə hazır olacaq. Artıq hazır vəziyyətdədir. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanalıma abunə olmağı unutmayın. Video ilə bağlı hər hansı bir sualınız olarsa, rəy bölməsində qeyd etməyi də unutmayın.